imsakda və iftarda hansı qidaları qətiyyən qəbul etmək olmaz? Qətiyyən qəbul olunmaması gərəkən qidalar həm də elə haram dediyimiz qidalardır əslində. Bunlar nədir? Kolbasa, sosisika məhsulları. Nəyə görə haram? İndi kimsə mənə deyə bilər ki, axı halal kolbasa da var. Yəni bir şəkildə qidanın tərkibindəki, məsələn deyək ki, o ət məhsulu hesab olunmalıdır. Amma orada ətin faizini biz laborator analizlərdən keçirsək daha azdır. Nəinki qida qatqıları, konservatorlar, stabilizatorlar, dad artırıcılar və s. Və eyni zamanda digər bir maddələr də qatılır ki, bu piştaxta ömrünü uzadan maddələrdir də, yəni qidaların. Aydın məsələ kolbasa, sosisikalar en qədər qalır və onların özəlliklə dadlı olmasının da səbəbi çox orada glutanat natri və s. maddələrinin vurulmasıdır. Bu doğrudan da işlənmiş qida olduğu üçün, yəni ki, bir kolbasa, sosisika məhsulunu əmələ gətirmək üçün nə qədər proses gedir, bu çox emal proseslər və s. gedir. O yüzden də bu qidalar nə qədər ki, haram deyilən qidalar içərisindədir. Eyni zamanda rasional qidalama elmi də bunu təsdiqləyir. İşlənmiş qidaları da biz deyək ki, qida mütəxəssisləri, dietoloq olaraq elə haram deyə bilərik. Çünki işlənmiş qidalar orqanizmdən ən çox uzaq tutulması gərəkən qidalardır. Və xüsusilə də Ramazanda. Xüsusilə Ramazanda, bəli, xüsusilə Ramazanda. İkinci məsələ, təbii ki, burada şirələr, şəkər ağırlıqlı qidalar və içkilər, bəziləri buna deyər ki, meyvə suyudur, amma tamam, ev şəklində çəkilmiş meyvə suyu olsa belə, onun da şəkər səviyyəsi çox olacaq. Ona görə bu tip şirniyyat ağırlığı çox olan içki və qidalara da çalışın stop deyirik. Üçüncüsü market qidaları, yəni paketləşmiş qidalar. Hansısa bir azüqədir, insanlar evdə tədarik görməmək naminə bunu hazır şəkildə alıb gətirirlər. Bu da az öncə adını çəkdiyim elə işlənmiş qidalar qrupuna girir ki, yəni bunları minimuma endirək. Yerdə qalır nə? Pendir yiyəcəyi isə məsələn doğal, təbii, orqanik, ev yapımlı pendirlər olsun və növbəti doğru bilinən yanlış yenə də var idi. Düşünürdülər ki, pendir çox az yeyilsin, çünki çox duzludur, gün ərzində bizi susadacaq. Yəni bu birbaşa deyilmiş, tərkibi izah edilmədən deyilmiş ifadədir. Baxın, pendirin tərkibi əgər nə verir bizə? Faydalı yağ turşularını da verir və çox böyük dozada amin turşuları var, yəni zulal qaynağıdır. Bu bizi gün ərzində tox tuta bilir. Əgər o orta dərəcədə duzlu olarsa, çox duzlu deyil, amma orta dərəcədə duzlu olmağı əslində bizə lazımdır. Çünki biz gün ərzində suya olan ehtiyacımızı ödəmək üçün imsakda da biz gündəlik su dozamızın demək olar ki, yarısını, tam yarısı da olmasa bir 40% içmiş oluruq ki, bu mütləqdir. İçməliyik suyumuzu. Və su içdiyimiz zaman bizim duz ionları həmin suyu bədəndə tutub saxlayır. Yəni dehidratasiyanın qarşısını alır. Susuzlaşmanın əslində qarşısını alır həmin o az dozada olan duz. Yəni pendirin tərkibindən aldığımız duz, zeytun, deyək ki, biz turşuları qoyuruq ki, onda tərkibində təbii öz duzu vardır. Bu şəkildə, yəni sutkalıq tələbata uyğun olan bizim 5 qram ki, duza ehtiyacımız var. Onun 2 qramını, deyək ki, çox yarısını, az faizini səhər imsakında da almamız, yəni ki, burada fəlakət deyil. Əslində bu həm də lazımdır ki, dediyim kimi bizi dehidratasiyadan qorusun.